Assalamu alaikum və rəhmətullahi və barakatuhu. Əziz və müsəlman möhtərəm qardaşlar, ilk növbədə hər birinizi təqvalı olmağa dəvət edirəm. Və sizdən böyük xahişim bundan ibarətdir ki, bugünkü mövzumuza böyük diqqət yetirəsiniz. Çünki niyə görə bunu xüsusilə vurğulayıram? Ona görə ki, bugünkü mövzumuzun dinimizdə, şəriətimizdə yüksək əxlaq tərbiyə qoyan bir mövzulardandır. Hansı ki, özlərinə müsəlman deyən cahil kəslər bu mövzunu çox böyüdüb, şişirdib, hətta tarixdə olmamış bir hadisələri Azərbaycana gətirib çıxarıblar. Mən bunun qısaca şərhindən sizə danışacağım. Bunlardan biri Azərbaycanda 3-cü dəfə mövcud olmuş əl ayaq ziyarətgahıdır. Təbii ki, çox insanlar fikirləşər ki, bu İmam Əli radiyallahu anhudur. Yox, əstağfurullah, o deyil. Bu, Yasaman rayonu Alatma qəsəbəsində yaşamış Əli İbn Kamranın ziyarətgahıdır. Və əlbəttə ki, onun adını qeyd edərkən xüsusilə yaddan çıxartmaq lazım deyil ki, Yahudi təriqətinə mövcud olmuş Əmir İbn As və Əmir İbn Faiqi də qeyd etmək lazımdır. Təbii ki, Əmir İbn As dünyasını dəyişdikdən sonra, təbii ki, o iman gətirib dünyasını dəyişdi. Amma Əmir hələ iman gətirmədi və belə deyək ki, iman gətirmək fikrində də deyil. Amma lakin Allah onun qəlbini də hidayət edər və mənim bugünkü mövzumdan nəsə anlayıb dərk etsək daha gözəl olar. Və başlayayım bugünkü söhbətimə. Xahiş edirəm ki, kamera çəkənimizdən bu işığı çəksin, lampanı çəksin. Xahiş edirəm. Və siz bunu gördükdən sonra deyə bilirsiniz ki, bu adi bir lampadır. Bunun işığı yanmır. Xeyr, bunun işığı yanırdı. 14 əsr bundan qabaq yanırdı bu işıq. 560-cı ildə bu işığın bir dəfəli sönməsinə səbəb olan Əli İbn Kamran oldu. Necə baş verdi bu? Hətta o zaman insanların çoxsu deyə bilər ki, kameralı fotoaparat olmayın, mövcud idi. Və o 14 əsr burada mövcud olmuş bu maşının qarşısında şəkil çəkilmək istəyirdi. Və özü, xahiş edirəm, və özü baxmayaraq ki, desək ki, çox böyük bir insandır, xeyr, kiçik bir insandır, çox böyük bir insan deyil. Qəlbi böyükdür. Qəlbi böyükdür. Lakin qəlbinin böyük olmasına baxmayaraq mən belə deyərdim ki, o boyda və çəkidə, xahiş edirəm, çox uzağa getmin, buralarda onu gələrsin inşallah. Buyur. Gəldim köməklə. Bəli. Və o qardaş qəsəndə saxlanır. Mən belə deyərdim ki, Ya Əli! Ay Kamran ayağına köməklə. Ay bilə. Köməklə mənə. Qardaş, əziz qardaş, salam aleykum və rəhmətullahi və barakatuhu. Xahiş edirəm. Siz belə etməyin. Xahiş edirəm, bizim şəriətimizdə belə bir şey yoxdur. İstədiyiniz hər bir şeyi, siz bundan nə istəyə bilərsiniz? Bu kömək olsaydı özünə yanardı və insanlara xeyir verərdi. Lakin görürsünüzmü, o yanmır, söndü və ondan bizə heç bir xeyir gələ bilməz. Mümkün hal deyil. Bunu böyütmək və şişirtmək lazım deyil. Mənim elə bu dəqiqə danışdığım məsələ də bundan ibarətdir. Mən sadəcə mühafizəçilərə yardımdan çıxmış tapılmaq kimi sadəcə xahiş edirəm ki, insanları buraxmayasınız. Lakin ola bilər ki, insandır, qəlbi yumuşalır və o başa düşmür ki, böyük bir günah sahibi oldu belə bir vaxtda. Mən deyərdim ki, insanlar artıq özlərini heç olunmayacaq dərəcədə cahiliyyə doğru sürükləyirlər. Bu nədən irəli gəlir? Bax, bu qardaş gəldi bu dəqiqə adi bir əşyadan kömək istədi. Niyə kömək istədi? Sadəcə bunu anlamaq kifayət edər ki, o qardaş cahil müsəlmandır. Çünki ona izah edən olmayır. Bir də bu nom kimdir? Ona izah edən odur ki, sadəcə ona başa salıblar ki, get ondan istə və o sənə kömək olacaq. Xeyr olmayacaq, əziz qardaşlar, əziz müsəlmanlar. Gəlin belə şeyləri arxamızda qoyaq, gəlin belə bidət, zəlalət və cəhənnəm adətlərini özümüzdən uzaq edək və bir-birimizə dinimizdə, İslamda kömək olaq. Və aleykum əssalam və rəhmətullahi və barakatuhu. Xahiş edirəm ki,